İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Prezident İlham Əliyev 23 dekabr 2019-cu il tarixli fərmanı ilə təsdiq edilmiş elektron kənd təsərrüfatı informasiya sistemi haqqında əsasnamədə dəyişiklik edib. Publikas xəbər verir ki, bununla bağlı dövlət başçısı yeni fərmanı imzalayıb. Fərmana əsasən, bundan sonra karantin rejiminin tətbiqi və ya zərərli orqanizmlərin ləğvi, xüsusilə təhlükəli heyvan xəstəliklərinin müalicəsi və ləğvi ilə əlaqədar heyvanların heyvan mənşəli məhsulların və xam malın məhv edilməsi, emalı və ya təkrar emalı məqsədi ilə götürülməsi və ya götürülmədən məcburi zərərsizləşdirilməsi, habelə həmin xəstəliklər nəticəsində hüquqi və fiziki şəxslərin dəymiş maddi ziyanın əvəzinin ödənilməsi barədə məlumatlar eksisə daxil ediləcək.